Ermeniperestliği ile fərqlənən İranlı politolog İhsan Mülahettiyan sosial media hesabında yine Azərbaycana karşı növbəti təxribat xarakterli açıklama yayıb. Belə ki, politolog Azərbaycanlı hərbçilərin açdığı ateşə görə İranın şimal-şərqində yerləşən Sot Qızıl Mədəninin fəaliyyəti və Naxçıvanla sərhəd yaxınlığında Ermənistan metallurgiya zavodunun tikintisini dayandırdığını bildirib. Stat. İlham Əliyev Ermənistanın iqtisadiyyatını zəiflətməyə çalışır. Ermənistan ordusu güllüyə güllə ilə cavab verməlidir. İran rəsmilərinə isə xitabən bildirmək istərdim ki, artıq burada arsaq deyil ki, sizin əliniz çatmasın. Statın sonu.